Salam, hər vaxtınız xeyir olsun. Mən Günel Rəsmizadə. Bugün Azərbaycan dilindən morfoloji təhlil hissəsindən bir neçə sualın izahını verəcəm. Baxaq sual 1-ə. Əzildi şahmarın zəhərli başı, dağıdan sarayı, bütün daşqaşı. Şeirdəki sözlər hansı nitq hissəsinə aiddir? Gəlin diqqət edək. Əzildi feildir, şahmar isimdir, zəhərli sifətdir, baş isimdir, dağıdın feildir, saray isimdir, bütün əvəzlikdir, daşqaşı isə mürəkkəb isimdir. Şeirdə işlənən nitq hissələri feil, isim, sifət və əvəzlikdir. Variant olar C. İkinci sual. Dünya şöhrətli Lütfə Ələsgərzadə Bakı şəhərində doğulub. Cümlənin təhlilindəki səhv fikri tapın. Dünya şöhrətli düzəltmə sifətidir. Elə buradan yanlış olan A variantıdır. Çünki dünya şöhrətli mürəkkəb sözdür. Bakı xüsusi isimdir, yəli haldadır. Doğrudur. Qeyri-müəyyən yəli halda işlənib. Doğulub nəqli keçmiş zamandadır. Düzəltmə fiildir. Bəli, doğmaq sözün köküdür. Ul leksikdir. Ub isə nəqli keçmiş zamanın şəkilçisidir. Şəhərində mənsubiyyət şəkilçilidir. Bəli. Bakının şəhərində buradakı in mənsubiyyət şəkilçisidir. Dadə isə yerlik hal şəkilçisidir. Lütfə Ələsgərzadə mürəkkəb addır. Təbii ki də doğrudur. Yəni variant, səhv variantı olacaq A variantı. Üçüncü sual. O əkir, bu isə buğda biçirdi cümləsinin morfoloji təhlilindəki doğru fikirləri göstərin. Buğda nə sualına cavab verir? Adlıq haldadır. O əkir, bu isə buğdanı biçirdi deyə bilirəmsə, əgər söz olacaq adlıq halda, yox, təsirli halda və təsirli halda olan sözlər, yəni bəziləri qeyri-müəyyənlik bildirdiyi üçün nə sualına cavab verə bilirlər. Biz bilirik ki, ümumiyyətlə ismin qeyri-müəyyənlik bildirən halları yiyəlik və təsirli hallarıdır. Və həmin hallarda qeyri-müəyyənlik bildirdiyi üçün nə sualına cavab verə bilirlər və adlı hala bənzəyirlər, amma müəyyənləşdirmək üçün əsasən şəkilçilərini əlavə edib müəyyənləşdirə bilirik. O səbəbdən birinci fikir yanlışdır. Bu işarə əvəzliyidir, doğrudur. Ümumiyyətlə bu sözü, yəni bu əvəzliyi isim belə əvəz etmiş olsa, kimsə ona cavab vermiş olsa belə, yenə də nitq hissəsi olaraq işarə əvəzliyidir. O işarə əvəzliyidir, kimsə ona cavab verir, fikir yanlışdır. Çünki əgər o sözü kimsə ona cavab verirsə, işarə yox, şəxs əvəzliyi olacaqdı. Əgər kimsə ona cavab verməsə idi, onda işarə əvəzliyi olardı. Fikir yenə də yanlışdır. Əkir, biçirdi, indiki zamanda olan feillərdir. Bəli, o əkir, ir zamandır, indiki zaman şəkilçisidir. Biçirdi, biç sözün köküdür, ir zamandır, di isə hissəcikdir. Fikir doğrudur. İsə tabellik bağlayıcısıdır. Tabellik yox, tabesizlik bağlayıcısıdır. Qarşılaşdırma əlaqəli tabesizlik bağlayıcısıdır. Fikir yanlışdır. O səbəbdən variant olar elə 2 və 4. Dördüncü sual. Bağlandım, bağladım sözlərinin morfoloji təhlilindəki səhv fikri göstərin. Gəlin diqqət edək, sözün kökü bağdır. Bağdan bağlanır. Bağlamaqdan bağladı zaman ım isə şəxs sonluğudur. Sözün kökü bağdır, bağdan bağlamaq, bağlamaqdan bağlanmaq, d zamanda mı isə şəxs sonluğudur. Hər ikisi səhv istəyir bizdən, hər ikisi birinci şəxsin təkindədir, doğrudur. Çünki mən bağladım, mən bağlandım deyə bilirəm. Kökü isim olan düzəltmə feillərdir, təbii ki də. Quruluşca düzəltmədir, əlbəttə. Hər ikisi məlum növdədir. Hər ikisi məlum növdə deyil. Birincisi məlum növdədir, ikincisi isə qayıdış növdədir. Çünki mən bağlandım, işi mən öz üzərimdə görmüşəm. O səbəbdən də olacaq qayıdış növdə fikir. Burada yanlış fikir olacaq D variantı. Təsdiqdədirmi? Təbii ki də. 5-ci sual. Ətrafındakıları sınayıcı nəzərlərlə süzüb evə keçdi cümləsinin morfoloji təhlili ilə bağlı səhvi tapın. Nəzərlərlə, qoşma ilə işləmiş adlı hallı isimdir. Təbii ki də nəzərlər ilə deyə bildim. O səbəbdən doğrudur. Ətrafındakıları sınayıcı düzəltmə sifətidir. Təbii ki də ətraf sözün köküdür. Dakıdakı leksikdir. Sınamaq sözün köküdür. Icı, leksik şəkilçidir və sifət düzəldir. Süzüb feili bağlamadır, süzərək də deyə bildiyimə görə mən dəqiqləşdirdim. Evə hara sualına cavab verir, yer zərfidir, xeyr. Evə sözü ümumiyyətlə biz bilirik ki, konkret məkan bildirən sözlər nitq hissəsi olaraq isimdir. Yəni yer zərfi deyirlər. Əgər yer zərfi olduğunu müəyyənləşdirmək istəyiriksə, qeyri-dəqiq olan məkanları bildirməlidir. Məsələn, evdir, həyətdir, küçədir, kənddir, şəhərdir. Bunlar konkret məkan bildirir. Və konkret məkan bildirdiyinə görə nitq hissəsi olaraq isim olacaqlar. Amma konkret məkan bildirməyən sözlər isə yer zərfi olur. Məsələn, yuxarı, aşağı, ora, bura, dəqiq bilirəm hansı məkanı deyirəm. Yox. Deməli, burada yer zərfidir. O səbəbdən variant elə olar D variantı. Çünki məndən səhv istəyir. Keçdi xəbər şəklindədir. Təbii ki də. Çünki keç sözün kökü də D zaman şəkilçisidir. Biz də bilirik ki, zaman şəkilçili sözlər feilin xəbər şəklində çıxış edir.
6-cı sual, altından xətt çəkilmiş sözlər morfoloji baxımdan nədir? Şagirdlər sinifdə qoşa-qoşa əyləşmişlər. Biz bilirik ki, dilimizdə bəzi sözlər var ki, həm feili bağlama kimi, həm də digər nitq hissələri kimi çıxış edirlər. Məsələn, onları müəyyənləşdirmək üçün əsasən biz ara-qərək şəkilçisi əlavə edib müəyyənləşdiririk. Məsələn, gəlin diqqət edək. Şagirdlər sinifdə qoşaraq əyləşmişlər deyə bilmədim. Deyə bilmədiyim üçün qoşa-qoşa sözü burada tərzi, hərəkət zərfidir. O arabanı ata qoşa-qoşa zümzümə edirdi, o arabanı ata qoşaraq zümzümə edirdi deyə bildiyim üçün söz olacaq feili bağlama. Deməli, birincisi tərzi hərəkət zərfi, ikincisi feili bağlamadır. Amma bizim variantda ardıcılıqla qeyd olunmadığına görə elə variantı mən B-ni götürərəm. Feili bağlama və zərf. Uyğun gələn variant elə o oldu. Biri qrammatik mənasına görə digərlərindən fərqlidir. Biri qrammatik, gəlin diqqət edək, yağ sözündən yağlı. Mənalı sözündən, məna sözündən mənalı, namus sözündən namuslu, dərd sözündən dərdli, kənd sözündən kəndli. Gəlin diqqət edək, burada l-li şəkilsi hər birisi sözə qoşulub və müəyyən bir mənanı yaradıb. Ümumiyyətlə qeyd edək ki, l-li amonim şəkilçidir, amonim leksik şəkilçidir və əsasən sifət və isimləri əmələ gətirir. Əgər əlamət, keyfiyyət, xarakter əmələ gətirirsə, o zaman sifət kimi çıxış edəcək. Əgər insan anlayışı əmələ gətirirsə, isim kimi çıxış edəcək. Gəlin diqqət edək, yağlı keyfiyyət bildirdi, namuslu keyfiyyət bildirdi, mənalı keyfiyyət bildirir, dərdli yenə keyfiyyət bildirir, kəndli isə insan anlayışı bildirdi. Deməli, insan anlayışı bildirirsə, söz hansı nitq hissəsidir? İsimdir. Fərqli olanda elə isim oldu. Digərləri isə nitq hissəsi olaraq sifətdir. 8-ci sual, hərbi hissənin bölmə rəisi nəhayət bizimlə də görüşdü cümləsinin morfoloji təhlilindəki səhvi tapın. Gəlin səhvi tapaq. Cümlədə bağlayıcı və nida işlənməyib. Gəlin diqqət edək. Hərbi hissənin bölmə rəisi nəhayət burada modal sözdür. Bizimlə də burada qoşmada işlənib, dadə də bağlayıcıdır. Gəlin müəyyənləşdirək. Niyə görə bağlayıcıdır? O səbəbdən ki, burada sadalama intonasiyası var. Yəni, hərbi hissənin bölmə rəisi digərləri ilə görüşüb, bizimlə də görüşüb. Burada sadaladı və dadə burada nədir? Bağlayıcıdır. Amma deyir ki, cümlədə bağlayıcı işləməyib, o səbəbdən yanlış olan variant elə A variantıdır. Nida olmasına heç baxmayacağım. Deməli, bugünlük izahım bu qədər. Əgər izahım sizlər üçün yararlı oldusa, kanalımıza abunə olmağı, videolarımızı bəyənməyi unutmayın. Hələlik.